Elçi Bey institutu Xocalı məhkəməsi tələb edir. Və bu barədə informasiyalar yayıldı. Azərbaycan məhkəməsini tələb edirlər ki, Xocalı soyqırımı üzrə bütün istintaq materialları əsasında bir məhkəmə başlasın və gerçəkliklər üzrə çıxsın. Bu məsələ ilə bağlı bu informasiya yayılanda belə bir sual da ortaya çıxdı ki, gecikməmişik ki. Artıq üstündən illər keçib biz birdən-birə Xocalı məhkəməsini tələb edirik. Çox gecikməmişik. Yox, bu tipli məsələlərlə bağlı gecikmə yoxdur. Əvvəla onu mən istəyirəm ki, qısa olsa icazə versəniz, o məsələlərin qısa xronikasından toxunaq. Yəni 92-ci ilin 25 fevralından 26-sına keçən gecə ki, Xocalıya hücum oldu və Xocalı şəhəri o zaman orada soyqırım törədildi, qətliam törədildi. Bu qətliamı törədən şəxslər də bəllidir, hərbçilər də bəllidir. O insanların şəxsiyyətdə müəyyən olub, onların bir çoxlarının açıqlamaları var. Və bununla bağlı Azərbaycan dövlətinin hələ 92-ci ildən Ali Sovet səviyyəsində konkret qərarları var. Konkret 92-ci ilin 25 martında Azərbaycan Respublikası Ali Sovetinin demək Xocalı soyqırımı və Dağlıq Qarabağdakı demək vəziyyət, o cümlədən ölkə respublikada ictimai siyasi vəziyyətlə bağlı bir qərarı var. O qərarda da Xocalı soyqırımı məsələlərinə toxunur, onun araşdırılması və onun beynəlxalq şəkildə səviyyədə təqdim olunması istiqamətində işlərin görülməsi ilə bağlı demək qərarlar orada öz əksini tapıb. Onunla bağlı demək Xocalı soyqırımını araşdıran komissiya yaradılıb. O komissiya müəyyən işlər görüb. Bundan sonraki dövrdə demək o zaman mən bilavasitə o hadisələrin iştirakçısı olduğu üçün deyirəm. Demək Moskvada fəaliyyət göstərən Rusiyanın demək hüquq müdafiə təşkilatı olan memorial təşkilatının nümayəndələrini biz burada qəbul eləmişik. O zaman mən Xalq Cəbhəsinin informasiya mərkəzində çalışırdım. Mart ayının elə bax bu günləri olardı. Təxminən 10-una, birinci 10 günlüyündə onların nümayəndələrlə, demək onlar Xalq Cəbhəsinə gəliblər, orada mən təhkim olunmuşam. Biz onların nümayəndələrlə həm Səhiyyə Nazirliyində olmuşuq, o zaman Səhiyyə Nazirliyinin müavini Rəhim Hüseynovla bizim görüşümüz olub. Ondan sonra Rəhim Hüseynovun tapşırığı ilə xəstəxanalara tapşırıq verilib. Biz demək Bakı şəhərinin müxtəlif xəstəxanalarında o təşkilatın nümayəndələrlə demək, Xocalı hadisələrində zərər çəkmiş, yaralanmış şəxslərlə görüşlərimiz olub. Onlarla demək, bu təşkilatın nümayəndələrinin söhbətləri olub, qeydiyyat aparıblar, onlar araşdırma aparıblar. Və ondan sonraki dövrdə hətta açıq, aşkar, ermənipərəst mövqeyə olan bir təşkilat kimi, memorial təşkilatı belə Xocalıda baş verənlərdə soyqırım elementlərinin olduğunu öz hesabatında açıqladı. 92-ci ilin iyun ayında. Ondan sonraki dövrdə 93-cü ilin 17 fevralında Azərbaycan Respublikası Milli Məclisində bu məsələyə həsr olunmuş xüsusi iclas keçirilib. O iclasın konkret qərarları var. O iclasda demək komissiyanın topladığı materialların Azərbaycan Respublikasının baş prokurorluğuna göndərilməsi haqqında qərar qəbul olunub və prokurorluğa demək göstəriş verilib ki, bir həftə sonra görülmüş işlərlə bağlı və ondan sonraki dövrdə hər ayda bir dəfə Milli Məclisə görülən və aparılan istintaq işləri ilə bağlı məlumat verilsin. Bundan sonraki dövrdə bilirsiniz ki, 2000-ci ilin oktyabrında Azərbaycan Respublikasının inzibati xətalar demək o cinayət məcəlləsində dəyişikliklər oldu bu məsələlərlə bağlı. 2009-cu ildə Azərbaycan Respublikasının baş prokurorluğunun demək baş prokurorluğunda bu məsələlərin araşdırılması davam elətdirildi. Hərbi prokurorluqda xüsusi istintaq şöbəsi yaradıldı məhz bu məsələlərlə bağlı. Və 239 nəfər haqqında artıq demək araşdırma yekunlaşdırılıb, qərar çıxarılıb, onların prosesə cəlb olunması ilə bağlı demək qərar var və bu qərar da Azərbaycan Respublikasında yerləşən demək Interpolun Azərbaycan Milli Bürosuna göndərilib. Bu şəxslərin demək cinayət axtarışı ilə bağlı, prosesə cəlb olunması ilə bağlı. Amma təəssüf ki, o vaxtdan bu vaxta xüsusi bir hərəkətləri biz görmürük aktiv şəkildə. Baxmayaraq ki, o zamandan bəri artıq o qeyd elədiyimiz kimi 239 nəfərin içində konkret olaraq Ermənistana rəhbərliyə eləmiş iki prezident, Koçaryan və Sarkisyan, o cümlədən Ermənistan müdafiə naziri olmuş Ohanyan
bu istintakın gedişində də və özlərinin də verdiyi açıqlamalarda açıq şəkildə sübut olunub ki, bu adamlar bu hadisələrin təşkilatçısı və iştirakçılarıdır. Bundan başqa hal-hazırda Qarabağda o dırnaqarası qondarma Arçaq Təhlükəsizlik Şurasının sədri Vitali Balasanyan bu proseslərdə olduqca fəal şəkildə iştirak edib. Hətta bu prosesdə Azərbaycan din sakinlərinə qarşı elədiyi qəddarlığa və sonrakı dövrdə bu meyitlərin dəyişdirilməsi prosesində və geri verilməsi prosesində ki, əməllərinə görə hətta Ermənistanda belə ona meyit alverçisi ləqəbi verilib. Bundan başqa Samvel Babayandı, Zori Balayan və digərləri. Yəni bunların hamısının günahları konkret olaraq sübuta yetirilib. Yeri gəlmişkən, ötən gün Köçəryan və Sarkisyanın Azərbaycana təhvil veriləcəyi barədə də mediada məlumatlar sızdı. Amma nə dərəcədə də ciddi, doğru ciddi olduğu deyil. Təbii ki, inandırıcı deyil. Və Milli Məclisin o zaman demək 93-cü ildəki qərarında bir dənə də məqam var ki, demək bu toplanmış materiallar həm Birləşmiş Millətlər təşkilatına, o cümlədən digər beynəlxalq təşkilatlara da göndərilsin. Və ondan başqa siz bilirsiniz ki, son demək illər Xocalıya Ədalət adı altında beynəlxalq kampaniya keçirilir. Onun da müəyyən effekti var. Bir çox dünya dövlətlərinin parlamentləri ya dövlət səviyyəsində ya parlamentlər səviyyəsində artıq bu məsələyə münasibət bildiriblər. Hadisələri demək soyqırım kimi qiymətləndirən dövlətlərin demək mövqeləri var. Bundan başqa həm Amerikada, həm digər ölkələrdə əyalətlər səviyyəsində demək parlamentlərdən qərarları var bundan bağlı. Amma o siz qeyd elədiyiniz kimi təxminən 30 ilə yaxın vaxt keçir bu hadisələrdən, amma soyqırım tipli hadisələrdə zamanın keçməsinin, məhkəmə prosesinin keçirilməsinin heç bir əngəli yoxdur. Və beynəlxalq konvensiyalara görə bu soyqırım tipli məsələlərin mühakiməsi əgər beynəlxalq məhkəmədə keçirilməsi hələ mümkün deyilsə, o zaman yerli məhkəmələrdə keçirilməsi bu imkan tanınır. O baxımdan biz Elçi Bəy İnstitutu olaraq belə bir çağırış elədik, təklif elədik ki, artıq Azərbaycan Milli Məhkəmələri bu məsələyə əl qoysunlar və rəsmi müraciətiniz olub mu Oqtay müəllim? Biz artıq Elçi Bəy İnstitutu olaraq, yəni kütləvi informasiya vasitələrində yayılmasını xaric, yəni tutaq ki, prokurorluğa ya başqa instansiyalara bu barədə müraciətiniz olub mu rəsmi olaraq? Yox, xüsusi məktub halında müraciətimiz olub, amma hər halda bu bir Elçi Bəy İnstitutu ictimai bir təşkilatdır, hər halda orada təmsil olunan şəxslərin də müəyyən ictimai və siyasi nüfuzu var. Hər halda onların fikirləri mən hesab edirəm ki, Azərbaycan Respublikasının həm hərbi prokurorluğu, həm də Azərbaycan Ədliyyə Nazirliyi tərəfindən diqqət alınmalıdır və bu ölkənin faydasına olacaq iş olduğuna görə bu məsələlərlə bağlı konkret tədbirlər görülməlidir. Və orada biz qeyd eləmişik ki, təbii ki, indiki halda həmən o cinayətdə ittiham olunan və bu hadisələrin təşkilatçılarının məhkəmə prosesinə gətirilməsi ola bilsin ki, problemlər yarada bilər. Bunların bura iştirakçı mümkün olmaya bilər, amma o zaman onların burada iştirakı olmadan da məhkəmə keçirilə bilər. Özlərinin etirafları var, yazdıqları kitablarda, Balayanın özünün yazdığı kitabda etiraflar var və Balayanın yazdığı kifayət qədər bunlar öz cinayətlərini etiraf edirlər. Sarkisyanın Thomas Deval'a verdiyi müsahibə var. Müsahibəsində. Konkret olaraq orada deyib ki, Azərbaycanlılar həmən vaxta qədər elə bildilər ki, biz onlarla zarafat edirik, amma onlar gördü ki, biz zarafat edirik. Yəni bu etiraflar elə bəs edir ki, onlar öz cinayətlərini etiraf edirlər, onlar cinayətlər kimi tanınsınlar. Biz hesab eləmişik ki, həmən şəxslər burada özləri, bura gətirilməsi mümkün olmasa da, onlar istənilən şəxsi vəkil tuta bilərlər və bu məhkəmələr şəffaf şəkildə keçirilə bilər, beynəlxalq ekspertlər və hüquqçular bura dəvət oluna bilər. Həm onların hüquqları müdafiə edə bilər bu məhkəmədə, həm də deyək ki, Azərbaycan özü... Nəhayət ki, Xocalı hadisəsi hüquqi yəni, qiymətini almalıdır. Və Xocalı hadisələrini artıq Xocalı ilə bağlı bu araşdırmalar, biz hesab edədik ki, bunlar Azərbaycan Respublikasının qeyd elədiyi hərbi prokurorluğundakı digər işlərdən ayrılmalıdır. Yəni bu Dağlıq Qarabağda baş verən digər cinayət hadisələri ilə eyni demək iş tərkibində yox, ayrıca bir iş kimi baxılmalıdır. Biz bunu təklif edirik. Çünki orada ümumi tərkibdədir hal-hazırda. O demək Xocalı məsələsi ayrılmalıdır. Ayrıca ondan bağlı bir məhkəmə keçirilməlidir və hal-hazırdakı durumda ki, Azərbaycan ordusu çox böyük bir nailiyyət əldə edib, torpaqlarımız azad olub.
Ve o Xocalı cinayetini törətmiş bir xeyli, o proseslerde iştirak eləmiş bir xeyli cinayetkar cəzalandırılıb bu savaşta da. Yəni biləsiniz ki 92-ci ildə Xocalıya hücumda iştirak eləmiş bir xeyli hərbçi, elə bax bu demək 44 günlük savaşta da öz qanlarıyla deyək ki o günahları qisaslar onlardan alındı. Amma təbii ki əsas təşkilatçılar və əsas deyək ki bu işin iştirakçıları hələ də bu cinayet prosesinden, cezadan kenardadılar. Biz ona göre bu tekfire sürmüşük.